Biləsivarda 33616 hektar sahədə payızlıq taxın əkini aparılıb və optimal müddətdə başa çatdırılan əkinin 90%-ində sağlam çıxış əldə olunub. Biləsuvar rayonunda taxılçılığının inkişafı ilə bağlı yeni intensiv metodlardan istifadə edilməklə məhsuldarlığın artırılmasına mühüm töhfələr verilir. Bu il payızlıq əkinlər üçün 19334 hektar buğda, 14280 hektarda isə arpa bitkisinin səpinməyə həyata keçirilib. Səpin zamanı aqrotexniki qaydalara riayət olunmaqla yüksək kondisiyalı toxum materiallarından dəhanətli Qaraqab 22, Qaraqab 33 kimi arpa, eləcə də zirvə 85, Qobustan, Murov 2, əzəmətli aran kimi buğda toxumlarından istifadə edilib. Əvvəl şumdan istifadə eləyirdim, baxır zamanlar riperə keçmişəm. Bu ildən və yoxlama eləmişəm özüm üçün də, həm də ki tövsiyə elərdim ki bundan sonra riperdən istifadə eləsinlər. Çünki bu torpağı çevirmir. Qomsu qatan zədələmir və müəyyən su ehtiyatı özündə saxlayır. Ötən ildə məhsulluğum 45 sentenerə yaxın oldu. Sahələrdə demək olar 90% dan yuxarı çıxış almışdı. Onların 75-80% a yaxını biləsor üçün nəzərdə tutulmuş optimal müddətdə çıxış almışdır. Bəzi yerlərdə optimal müddətdən gec olduğu üçün biz fermerlərə tövsiyə etdik ki, suvarma işini aparsın. Gördüyünüz sahələrdə də suvarma demolar gecünlaşıb, tədricən Ət çıxdı ki, qənat baxdı bizim fikrimizə görə. Keçən iləri pammıq etmişdim. Noyabr ayına kimi pammığı yığış təmizlədim, qutardım, yaxşı da məsul götürdüm. İndi vurdum toxum taxıla. Yağışdan çıxış almışam. Yağışdan çıxış alandan sonra indi sağ olsun dövlətimiz bizə kömək eləyir, suarma iş aparıram. Bundan sonra da maya, azotlar, kübrələr, fosfor nə lazımdır, dövlətimiz bizə kömək eləyir. Mən çalışacağam ki, 100% söz verə bilərəm ki 40 sentdən yuxarı taxıl götürə bilərəm. Bu günə də Qərazeyonda 12516 fermer elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyat alınılıb. 8933 fermer 16855 sahə üçün payızlıq əkin bəyanı bildirib. Rayon taxılçıları ötənil üçün əkdikləri 33295 hektar taxıl sahəsinə görə dövlət tərəfindən 4 milyon manattan artıq subsidiyayla təmin olunublar. Əyyub Məmmədov, Samir Qurbanov, Said Aydınoğlu biləsvar